arvadımın ad günü de həm də sevgilim Aytən. Elə eləməliyik ki, Surxay müəllim hər ikisinin ad günündə belə samballı iştirak eləyə bilsin. Biz Surxay müəllimi qaçırırıq. Sonra da adın qoyuruq ki, düşmənləri tərəfindən qaçırılıb, pulzad istəyirik. Aparıq Surxay müəllimi sevgilisi ilə. 3-4 saat orada öz sevgilisi ilə vaxt keçirdik. Sonra da güya pulu aldıq biz, təzədən Surxay müəllimi götürür, aparıq evinə, arvadı ilə bir yerdə ad günün davam edir. Hala, biz Surxayı qaçırmışıq. Bunu deyək ki, biz qaçırmışıq. Surxay kim qaçırdı onda? Surxay ilə Aytənin münasibəti var. Sən bilmirdin, işte açılacaq. Ay, neçə? Dalaşmayın. Çənəsindən vur yatacaq. Ay qız, nə olur? Nə hay kürgə? Ay qız, deyinirsiniz? Biz Surxayın arvadını Surxayın saxladığının evinə qaçırmışıq. Qara qura işlər. 1 dekabr. Saat 21-də. ATV-də. Baş sponsor Soyel Parfüm. Xüsusi sponsor Patron.